Xəbər 24 kanalı üçün ekskluziv olarak video hazırlayacağım. Təxminən 10 dəqiqəlik videoda ben size çok maraqlı bir mövzunu hatırlatacağım. Bu dəyərli avtomobil 20CD777 nömrəli nişanlı avtomobil. Məhz Volga'ya aiddir. 1950-ci illərdə avtomobildir. Təxminən 60 yaşı var. Ama dəyəri bu dəqiqə hal-hazırda 100 min manata ölçülür. Gəncə şəhərində 777 dostlar nömrəli nişanlı var. Bakı şəhərində isə 999 nömrəli nişan var. Daha bahalı avtomobilin nömrə, qeydiyyat nömrə nişan sayılır. Və operatorum bugün Seymurla birlikdə çox maraqlı bir şərh edəcəm. Qardaş, zəhmət olmasa bunu açardın da. İlk öncə sizə salam göstərmək. Maşını biz onu görmüşsünüz. Nə açardın da orada? Az getmirsin. Telefonu da qoymuşsan bura. Kurtu da var mı? Deməli, avtomobilin için çok güzel bir dizayn edilir. Kardeşim adı neydi? Təqatçı yenki de geçiyordu. Sen de var. Bazen de yakışlar bilmiyoruz. Kırmızı neydi hazırlar? Özüm beni zannedin sopada. Özüm. Yoksa başlıyor. Radnoid her şey orijinaldır. Diskiler zatları yok. Deməli içinde təkilləşdirme işleri gelir. Hələ ki çöl fasadları, interiyeri hələ getirdiler. İkisi getirdiler. Yoksa əsr orijinaldır mı? Mən sizə kod diyeceğim. Özünüz görəsiniz. Gel birinci kapıda bakalım. Bu orijinal motorudur ha. 24 motor. Bunu böyle kırmızı eləməyiz falan bu tökülmür sonra. Yok, yoxdur. Salonla neymiş? Ha, dəmirlər zaten kırmızıdır deyəsən. Bunun hissələri yoxdur, heç yana satıldı. Bunun hissələri hardan tapacaq? Oradan bayraqlar Rusiyadan. Bu elə çətin qabalım var səndə. Hayır. Keçəndə babam bunu 61. ildə alır, yaşın 60. ildə. 50-60 ildə maşın. Yəni, alandan bizlədir də, yaşın bu maşın təzəlikdir. Bir söz başlayın, bu dəyəri gerizdə, bizim bu var. Qaqo baxır bizim bir fəsimizdə. Veriblər mi? Saxlayıblar mı? Bir bahalı maşın, bir amarkanı verirəm, qaraş bunu verə bilərsin. Mələk yox ki, maşın yenidən əsdir. Tamam. Bəs necə Gəncədə, Bakı getmişsin lan? Yox. Amma Gəncədə çanda diqqət necədir bu? Ham, bab elə. Harda gitsən elə bir bab elə gitsən. Hər adam yoxdur. Bizə də nə sən çıxar. Ham, ham bunda var. Əslində hər kəsin, hər bir sürücünün arzu elədiyi maşındır. Niyə görə antikdir bir, ikinci diqqət cəlb edir. Niyə hər kəs maşın alır ki, hamının diqqəti onda olsun. Üçüncü isə gözə nəzərə gələr. Deməli, gəl savunmanın maşaqda. Maşaq rəngi gəlməsi çox ideyalıdır. Yəni, Seymur rahat şəkildə sizə göstərir. Operator olmasın, amma yaxud bacarırsa da Seymur. Maşın, mən soruşacağım sonda bunun üstündə nə qədər təxminən məbləğ qoyulub. Amma bu avtomobili şəxsən konversiya xarakterli çalışma olan, bu avtomobili pul qazanmaq olan maşaqda. Hər şey köhnə, hər şey köhnə də antikdir və hər şey ideyalıdır. Necə hamilə saxlayın? Hələm tam yığılmıyor, tam yığılmıyor. Tam yığılmıyor? Yok ben. Bu yığılmağa buraya kadar ne kadar? 35 bin hələ çıxın. Deyirsən, mənim qardaş deyir 35 bin gedir. Taksiyə. Bura, yola. Cemil, gel bu. Hər tərəfi bir dənə. Cemil, dolusu göstər. Duruşuna bak bir dənə. Duruş ideal da. Zor. Ya hotta da canım. Bu duruşu ben özümden tanıdım. Burada avtostop şey de var ha. Start stop var. Bir de ne? Demo. Demo ya bırak. Ne masanın içinde? Sözü avtostop, start stop kuraştırılıp dinamarkalar kimi. Şimdi bir tane bas o hotta'ya girer hotta olacak. Yok. Hotta mı? Hala koştum orta. Ama var da ama. Ha? Bunun altın çizat düzeltecek hele. 15 gün inşallah. Ben bunu son alanı göstereceğim çalışmayı. Biraz da öyle. Kubada bir daha bundan var. Bir gaz
bir yüzünde diye sana. Ondan da bak, yok o papayı da patır mısın lan şimdi? Niye şimdi patır bura bura? Bir yüzü patır bura. Çok büyük yağış oldu. Bu videoya bu avtomobile beğenenler, şerh yazanlar, fikir bildirenler yazabilir. Gəncə şəhərinə gələndə mütləq bu avtomobili tapın. Gəncə şəhərində toy, nə bilim, nişan, ayaqda eləyənlər bu avtomobili tapa bilərlər. Yəni nömrəsini vermirlər, amma bizim videoda çalışacağım qardaşların nömrəsini qoyum. Bu link vasitəsilə əldə edə bilərsiniz. Amma hər kəsin arzusudur belə bir avtomobil. Şəxsən mən belə bir antik avtomobil yığardım, amma buna səbir lazımdır. Birisi səbir lazımdır, ikincisi ki, sürənlər həzz alır, bax lazımdır. Amma o Mercedes-dən sonra bir kişi kimi, ya Mercedes-dən sonra o barmaqla fırladandan sonra. O qədər indi burnu gedi döndürür. Yəni, o qədər daha çox oksijen olmaqdır. Yəni, mən sürmürəm. Yəni, billəndə olur. Yəni, bir dənə baş baxıcı üçün fırlar. Bir dənə inşallah etkilaşmanın da özəl olacaq baxdır. Sən də dur, hara lazım bir gözlər, qazan, qazan gəlir. Zox bu, zox bu. Zox bu. Paralar, sen girsen göster, gir göster. Seymur, alarsan bu maşın kişi. Alarsan, alarsan böyle maşın. İmkanım olsa böyle. Yani yığarsan böyle. Bu maşın kimi çok zor vaziyette. Yandı. Yandı, ooo kaşır. Bakın. Işık verir o. Gece ışık verir. M21 de yanır hep olsun, niye yanmadın? M21 yanır hep olsun, günüz diyene. Yo yanır yanır, günüz diyene. Ha oynadı, günüz diyene. Raco. Nece? Raco. Ben, Raco. Benim. Bir sual verim kişi gibi de. Mercedes aklınızı S-Class. Yoksa 21. Bak hemen 21. Bak hemen bu 21. Bu dəqiqə qoyub lan, hansını seçersen, kişi kimi. Ben 21'i seçerim. Bilirsen de güzeldi. İndi buradan kardeşlerin yanına gelen soru demiyorsan, ne Mercedes seçeceğim? Yok. 150 bin dolarlık Mercedes verirler. Aha. Bir de 21'i verirler. Hansını seçersen? 21'i, 21'i. Niye? 21. asırda iyi, ona göre. Zaten Hindistan'da olsam bu maşınlardandı. Benim motosikletim var. Mikrogaş. Mikrogaş? Aa, ne güzel motosikletti o. Ele güzel motosikletti. Ben motosikletle bütün Singapur geçmişim. Benim hiç hoşuma gelmedi. 21, ama 21 de yaxşı maşındır. Gəncəllərə salam. Necə?